Salam əziz müştərilərimiz, yeni gələn mallarımızdır, çox qəşəng koftalardır. Bax görürsünüz çeşidləri qarası və ağı rəngləri ilə, onun nümunələrini aç görsünlər. Əziz müştərilərimiz, yeni paçka-paçka seriya-seriya yeni gələn mallarımızdır. Materiallar da çox qəşəkdir, yup-yumşaq gəlib, istədiyiniz qədər əldə edə bilərsiniz. Hər razmeri var, böyük razmerlər də var, paçka ilə, seriya ilə də. İstədiyiniz qədər gəlib əldə edə bilərsiniz. 4XL kimi razmerləri var. Bu hələ M razmerdir. Ağlı, qaralıdır, bax bu cür. Paçka-paçka istədiyiniz qədər hansı bölgəyə istəsə çatdırılmamız var. Topdan satışdır. Bax razmerləri ilə də XL, 2XL bütün razmerləri var. Material da apar 92 dəfə yu materialına heç nə olmur. Heç kondisioneri o qədər zəmanət vermir. 4XL-i də var bax. Gördüyünüz kimi. Bütün mallar hamısı 3 manat olan mağazadadır. Topdan satışdır. İstədiyiniz qədər paçka-paçka gəlib mallardan əldə edə bilərsiniz. Nə qədər istəsəz razmerlərləndir. Paçka-paçka damısı. 050-771-9355 məlumat üçün ələqə nömrəmizdə. Xırdalanda və Lökbatanda mağazalarımızın hamısında olacaq. 2XL-i də var, 3XL-i də var, 4XL-i. Bax, böyük bədənlər istəyirdiniz. Bezdirmişdiniz da, böyük bədən gətirin, böyük bədən gətirin. Daha nə qədər istəyirsiniz, böyük bədən gətirmişik. Göstər, 4XL-ini göstər, az 4XL-ini göstər. Göstər 4XL-ini, nə bax, Zenfran razmeri. Gör, nə boydadır. Nə boyda istəsin. Qızlar da ala bilər, kişilər də ala bilər. Kimə istəsiniz, rahat mal. Yəni, futbol qadı da, istədiyiniz qədər razmerdə böyüklüyü var. Kişi, qadın fərqi yox. Yeni gələn koftalarımızdan paçka-paçka, seriya-seriya hər rəngləri, hər çeşidləri var, razmerləri də hər razmeri var. 4XL kimi razmerləndir. Paçka ilə, seriya ilə də bütün razmerləri var. Yeni gəlib oğlanlar üçün material da çox qəşəngdir. Hətta yəni, özüm də giymişəm, yəni, bunu göstərə bilərəm, baxa bilərəm. İstədiyiniz qədər gəlib paçka-paçka əldə edə bilərsiniz. Uzun qadın üçün uzun belə çeşidlərimiz də gəlib. Bunlardan da paçka ilə seriya ilə də istədiyiniz qədər əldə edə bilərsiniz. Razmerləri də var. Bunlar da paçka ilə seriya ilə oğlan üçün futbolkalar. Hər razmeri və hər rəngi, rəng olaraq hər rəngi deyəndə, yəni serisi, qarası və ağı. Əsasən seri, qara və ağdan təşkil edir. Hər razmeri, 4XL kimi razmeri var. 3 manatadır qardaş. Var, balacadan böyük razmeri.